4-cü İslam Həmrəyliyi oyunlarının Xəzərdən başlayan su səyahət turu dünən Astara rayonunda olub. Bu münasibətlə rayonda əvvəlcə su mərasimi təşkil olunub, ardınca su festivalı keçirilib. Bakı 2017 4-cü İslam Həmrəyliyi oyunlarının Xəzərdən başlayan səyahət marşrutu Naxçıvandan sonra Astara rayonunda davam elətdirilib. Rayonda su səhənginə su məhz bu yanar bulaqdan doldurulacaq. Dördüncü İslam Həmrəliyi oyunlarının açılış mərasimində paytaxt Bakıya aparılacaq saf suyu bulaqdan Astaranı təmsil edən atletlər, sərbəst güləş üzrə dünya çempionatının birinci medalçısı Əli Abbas Rızazadə, sərbəst güləş üzrə əməkdar idman ustası Məhərrəm Ağayev və şahmat və riyazi biliklər həvəskarı Mirrahil Ağayev götürüb. Su mərasimi axşam saatlarında su festivali ilə davam etdirilib. Festival rayonun dəniz kənarı ərazisində yerləşən bulvarda baş tutub. Burada əvvəlcə Mirvari rəqs qrupunun möhtəşəm çıxışı maraqla qarşılanıb. Bildiyiniz kimi 15 regionda keçir, şəhərdə keçir. Məhz bu 15 şəhərdən biri də Azərbaycanın dilbər gülşəsi olan Astarada keçirilməsi Astaralılar üçün böyük bir qürurdur, böyük bir fəxarətdir. Ölkəmiz gündən-gündən inkişaf edir. Bu da bizim inkişafımızın bir bariz nümunəsidir ki, bu oyunlar bizim respublikamızda keçirilir. Bir Astaralı kimi bizim idmançılara da böyük uğurlar diləyirəm. Sonra isə yanar bulaqdan doldurulmuş su səhəngi səhnəyə gətirilərək festivalda iştirak edən yüzlərlə rayon sakinindən nümayiş etdirilib. Azərbaycan ərazisini əhatə edən və Xəzərdən başlayan səyahətin növbəti dayanacağı 11 aprel tarixində Şirvan şəhəri olacaq. Səyahət turu 37 gün ərzində 15 bölgəni əhatə edəcək. Elnur Ələkbərov, Şahin Mirzəyev, Astara.